alaməzlərin. Bu həftənin əvvəllərində Azərbaycanla İran arasında müəyyən bir gerginlik başlandı. Bu proses bütün sabahdaşıdə hələ davam edəcək. Ona görə də mən öz e, münasibətimi hələ geniş şəkildə bu məsələyə bildirəcəm. Ancaq bu prosesin çərçivəsində vacib bir görüş oldu. Moskvadə Rusiyanın xarici işlər naziri Lavrovla İranın yeni təyin olunmuş xarici işlər nazirindən mətbuat konfransında çox maraqlı detallar üzə çıxdı vacib olan o mətbəx qanlıstan məqam ondan ibarət idi ki, Rusiyanın xarici işlər naziri Xusyq qeyd elədi ki, təlimləri təc Azərbaycan keçirmir, İranda keçirir həmin təlimləri. Çox vacib məqam o təlimlərlə bağlı Xəzərin statusundan bağlı qəbul olmuş konvensiyanın xatırlanması oldu və Xusyq vurğuladı ki, bir ölkə, İran tərəfi İran ölkə üçün hələlik o konvensiyanın ratifikasiyasına keçirmir öz parlamentdə. Başqa ölkələr artıq ratifikasiya prosesini başa çatdırır. İndi hamı gözləyir İranın parlamentinin qərarını. Ona görə də məhz həmin konvensiya qüvvəyə minmir. Onun üçün də həmin konvensiya istina edib. Demək ki, kimsə orada nə isə hərəkət edə bilməz. Bu düzgün deyil və Rusiya xarici işlər naziri çox diplomatik incəliklə bunu xatırladı öz ə qonaqna. 3 tərəfli formulla bağlıdır. Maraqlı çox cavab idi. Rusiya xarici işlər naziri vurğuladığı üçün Azərbaycan və Türkiyə həmin formata artıq razılıq verir. Ermənistan tərəfindən isə danışıqlar davam edir. Yəni diplomatik dildə açıq bildirdi ki, bu məsələnin də ləngidən tərəf varsa, bu Azərbaycan deyil. Məs Ermənistan tərəfidir. Eyni zamanda üç tərəfli sayışın xatırlanması və Rusiyanın bu şərəfli sazişin təşkil olunmasında vacib rol oynadığını xatırlanması da təsadüfi deyil idi. O vaxtların həmin günlərdə mətbuatda müxtəlif sersəm fikirlər səslənirdi çün, ay kimsə başqa bir ölkəyə gedib orada öz qoşunlarını yerinə yerləşdirə bilər və Labrov çox diplomatik dildə başa saldığı üçün orada artıq müqavilə əsasında rus sərənciləri dayanır. Və bunu qarşı tərəfdən nəzərə almalılar. Azərbaycan prezidenti müharibədən sonra verdiği musabəbələrin birində dəmir yumruq haqqında çox vacib bir sözlər dedi. Gəlin bir onu qulaq alsaq, söhbətimizi davam edərək. 44 gün ərzində göstərilən həmrəylik, göstərilən birlik bütün dünyaya Azərbaycan xalqını çox ləyaqətli və böyük xalq kimi təqdim etdi. Bizim qələbəmizin rəmzi olan yumruq təkçə güc ə, rəmzi deyil, bu birlik rəmzidir. Biz birləşdik və ə, istədiyimizə nail olduq. Tarixi ədaləti bərpa etdik. Bu günlərdə biz bu milli birliyin bir rəmzində gördük. Azərbaycanda fəaliyyət göstərən siyasi partiyalar şüa səfər etdilər. Ümumiyyətlə biz bu məsələyə çox geniş toxunduq. Anım günlə həsr olunmuş ə böyük məsələ. Amma yenidə yenidə bu mövzuya biz qaytacağıq. Onun üçün ikinci Qarabağ savaşı bitsə də bölgədə gərginlik də qalır. Azərbaycan ətrafında çox mürəkkəb proseslər gedir. Qonşu ölkələrimiz var çün başqa güc mərkəzlərinin hədəflərində də və biz bilmirik, bir aydan sonra, bir ildən sonra, yarım ildən sonra bizim bölgədə hansı hadisələr baş verə bilər. Ona görə biz bu milli birliyi qorumalıyıq saxlamaq elə, hətta gücləndirməliyik. Və bu partiyaların da Şuşa səfəri mə mənim ürəyimdə çox böyük bir fəxr hissi yaratdı. Bilirsiniz, siyasətdə belə bir anlam var. Biri var siyasətçi, biri də var dövlət xadimi. Siyasətçi o adamdır ki, seçkilər haqqında düşünür, reytinqini hesablayır. Ancaq dövlət xadimi o üçün öz ölkəsinin gələcəyini düşünür. Nəyə görə mən bunu xatırlayıram? Ona görə ki, güclü hakimət olan dövrdə bəzən siyasətçilər bu fürsətdən istifadə edirlər. Öz siyasi opponentlərini sıradan çıxartmaq üçün əzməyə başlayırlar. Amma dövlət xadimləri hətta ən güclü öz dövrlərində, bilir dilər, qonşunun qabağı da, arxası da kəstiyi bir dövrdə çalışırlar ölkədə bir milli birlik yaratsınlar. Şəxsiyyət opponentlərlə normal münasibətlər qursunlar. Və şəxsən mənim üçün çox sevinclicə haldır ki, Bu hakimət öz ən güclü dövründə siyasi apanentlərə bax belə bir milli birlik təklif edir. Və Azərbaycanda fəalət göstərən partiyaların demək olar ki hamısı bir nişə partiya istisnası olmaqla hamısı bu protestəyə iştirak edir. Və biz görürük ki onlar öz fəaliyyətinə davam etdirirlər. Çıxırlar ekranlara, tənqidi fikirlər söyləyirlər. Bu da normaldır, məhz belə də olmalıdır. Hər kəs öz fikrini söyləməlidir. Türkiyə nöqsanları haqqında danışmalıdır. Amma dövlətçilik məsələlərində, ərazi bütülüyü məsələsində Azərbaycanın qarşı hansısa bir tərcəhələri dəf etmək məsələsində bütün partiyalar dövlətlə birlədə olmalıdı və biz bunu görəndə daxilimizdə yenidən bir əminlik yaranmışdır. Azərbaycan dəyişir, Azərbaycan güclənir. Azərbaycan qabaqdan gələn bütün proseslərə hazırdır, həm hər baxımdan həm iqtisadi baxımdan, eyni zamanda ölkə daxilində milli birliyin, çeşə həmrəyliyin olması baxımından Şəxsə səfər etmək, elə bir şey ziyarət etməkdir. Hər bir müsəlmanın müqəddəs borcudur ömründə bir dəfə heç olmasa Hacə gedib ziyarət etməyi. Hər bir Azərbaycanlıda elə bir şey bir müqəddəs istəyi yaranıb. Ham istəyir Şəxsə getsin. Ham bu vaxt da danışır. Şə çevrilib olub bizim qəlbinizin iblası, bizim qalbimizin, ürəyimizin mərkəzi. Beylər, Allah zəhrətinizi qəbul etsin. 1 aydan sonra, Noyabrın 12-də İstanbulda Türk dövlətlərinin 8-ci zirvə görüşü gözlənir. Həmin zirvə görüşündə çox mühüm qərarlar qəbul olunmalıdır. Bu vaxta 7-ci görüşdə artıq qərarlar verilib. İstanbul deklarasiyası da qəbul olunacaq həmin zamanda türk dünyasının 2040-cı ilədə inkişaf strategiyası təsdiq olunacaq. Və ən mühüm qərarlardan da biri olacaq ki, bu forum artıq məşvərat xarakterli yox, daimi fəaliyyət göstərən bir təşkilata çevriləcək. Müqayisə üçün xatırlayım, vaxtilə Avropada Təhlükəsizlik və Əməkdaşlıq Qurumu o təşkilat deyildi. On adı ATƏM idi, müşavirə idi. Sovetlar Birliyi dağılandan sonra və bu təşkilatın nüfuzu artandan sonra qərar qabul olundu ki, bu təşkilat artıq müşavirə yox, təşkilata çevrilsin. Daimi fəaliyyət göstərən təşkilata çevrilsin. Yəni ATƏM-dən ATƏT-ə və bunu o dövrdə xüsusi vurğulayaraq yüzlərlə analitik yazılar çap olundu ki, bu təşəbbüsün yeni mərhələsidir. İmin indi həmin prosesi Türk Dövlətləri Birliyi də yaşayır. Türk Dövlətləri Birliyi də vaxtilə mushavirə kimi fəaliyyət göstərirdi. İndi isə artıq qərar qəbul olunubmuş İstanbul zirvə görüşündə o təşrhata çevriləcək. Təşrhata çevriləcəksə deməli Türk dövlətləri arasında da əməkdaşlıq yeni səviyyəyə qalxacaq. Ümumiyyətlə bilirsiniz bu prosesin konkret adı və məzmunu var. Şəhpət ondan gedir ki, qədim türk sivilizasiyası bir neçə əsr fasilədən sonra yenidən dünya qeyəsəsatına qayıdır. Bunun bu prosesin məzmunu bundan ibarətdir. Ona görə də bir çox dövlətlər də indidən bu proseslərə öz münasibətlərini bildirməyə çalışırlar, hazırlıq işləri görürlər. Onunca heç bu prosesin qarşısını almaq da mümkün deyil. O çox təbii tarixi bir prosesdir. Ümumiyyətlə bilirsiniz, tivilizasiyalar haqqında çoxlu sayda elmi araşdırmalar var. Mən fikir verdim, məsəl üçün əsas ən məşhur əsərlərdə Oswald Spenglerin Avropanın inişi əsərində Ə. ya da məşhur tarixçi Toynbee-nin əsərlərində ya da Çox məşhur olan politoloq Xantektonun Sivilizasiyaların Toqquşması kitabında bu sivilizasiyalar cədvəli verilmişdi. Bu əsərlərdən biri 20-ci əsrin əvvəlində yazılmışdı. Şpengler nəseri. Tobirin əsəri, əsəri 20-ci əsrin ortalarında yazılmışdı. Xantektonunsa əsəri 20-ci əsrin axırlarında yaranmışdı. Ancaq onları birləşdirən ümumi bir ə xüsusiyyət var. Sivilizasiyaları sadalayanda demək olar ki, dünya tarixində bütün mövcud olan, qədimdən də olan sivilizasiyalar sadalanır. Bir tür sivilizasiya sordo yoxdur. Yalnız Toybinin siyəsində lap aşağıda xüsusi qeyd olunur ki, bəzi sivilizasiyalar var. Onlar elə bir şeyin doldurulmuş şəkildədirlər. Və bizim maddımız Türk dünyasının adı məs orda gedir balaca xalqların içində. Bəs necə oldu şun? Türk sivilizasiyası birlənmə birə 20-ci əsrdə bir geosiyasetika amili kimi, bir jeopolitik prosesə təsir edən bir amil kimi artıq nəzərə alınmırdı. Tərifə taparaq adamlar da, alimlər də və bütün dövlətləri, bütün mədəniyyətləri Hampsonu vurğulayırdılar, sadalayırdılar onların kəsində Türk sülzasının adı yox idi. Halbuki Avrasiya məkanında son 1500 ildə ən böyük imperiyalar yaradılar. Bu Avrasiya məkanının taleyini həll edən Türksə və məs Türklüsəsə olub. Fikir verin. Kədimi Hun İmperatorluqdan başlayaraq Osmanlı imperatorluğuna qədər Türk xalqları bu bölgədə Avrasiya bölgəsində 140 dövlət yaratdılar. 140-a yaxın dövlət yaratdılar. Onların arasında 20-yə yaxın böyük imperatorluqlar olur. Böyük Hun imperatorluğundan başlayaraq ondan sonra Ağ Hunlar dəyətdilər. Ondan sonra ə, ə, Avar dövləti olub. Ondan sonra Qıpçaq tayfaları öz böyük dövlətlərini yaradıblar. Avrasiya məkanının şərq hissəsində Əmir Təmirun böyük bir imperi imperiyası olub. Ondan sonra Baburların imperiyaları olub. Avrasiyanın qərb hissəsində Osmanlı imperatorluğu olub. Azərbaycanda Atabərlər İmperatorluğu, Aq Qoyunlu, Qara Qoyunlu, Səfəvədilər oğlu. Yəni 1500 il təqribən Avrasiya məkanının tali elə bilincin türk sivilizasiyasının daxili işi olub. Türk dövlətləri bir-birinə rəqabət aparıblar çıb. Kimlər bu Avrasiya məkanında hegemonluq edəcəklər? Bir neçə istisnalar olub. Ərəb sivilizasiyası da burada böyük rol oynayıb. Ərəb xəlifəti yaranıb. Buradan manqolların da bir müddət bin çeyiz üzür böyük təsiri olub. Amma bütün bu müdaxillərə baxmayaraq, ümumən götürsək, təqribən 1500 il Avrasiya materikinin tali türk dövlətlərin, türk xalqlarının əlində olub. Və birdən-birə 20-ci əsrdə bu bölgəylə, bu materiklə, Avrasiya materikinin məşğul olan alimlər Türk çölcası artıq görmürlər. Dədim kimi onlar heç səhaya da salmırdılar. Bununla bağlıdır ki, son təqribən 200 ildə bu Avrasiya məkanında iki yeni böyük bir imperiya yarandı. Böyük Britaniya imperiyası və Çar Rusiyası imperiyası. Və onlar addım-addım Avrasiya məkanını öz nəzarətinə götürdülər. Və bir müddətdən sonra artıq Avrasiya xəritəsində bir türk imperiyası qalmışdı emperatorluq qalmışdı. O da Osmanlı imperatorluğu və ona qarşı da bu Xristian klubu deyilən bu klub bütün Xristian dövlətləri birləşib Osmanlı İmper imperatorluğunu dağıtmaq istəyirdilər. Və az qala, az qala pisayə nail oldular. Türk dünyasının böyük oğlu Atatürkün buna müqaviməti olmasaydı, Atatürkün fərlərində türk öz dövlət müstəqilliyini qorurdu saxladı və dünyanın siyasi xəritəsində bir, bir türk dövləti qaldı. Amma həmin türk dövləti də faktiki olaraq NATO-nun üzvü oldu. Və NATO-nun üzvü olaraq özünün müstəqil xarici siyasəti olmadı. Özün qərarları təbi idi AB Atlantik blokunun qərarlarına. Ona görə də həmin dövrdə həqiqətən də müxtəlif politoloqlar, Xanticton kimi məşhur tarixçilər dünya proseslərinə təsir edən sivilizasiyalar haqqında danışanda onlarla sivilizasiyaların adlarını çəkirdilər. Onların kəhrəsində türk sülcəsi yox idi. Ona görə də siyasi xəritədə bir türk dövləti qalmışdı. Və həmin o bir türk dövləti də müstəqil güc mərkəzi kimi yox, AB-Atlantik bir bloqun, hərbi bloqun təşkil hissəsi kimi meydanda qalmışdı. Amma ondan sonra vacib protestlər baş verdi. İki vacib proses baş verdi və nəticədə vəziyyət dəyişməyə başladı. Birinci vacib proses Sovetlər Birliyinin dağılması oldu. Və meydanə beş yeni türk dövləti gəldi. Azərbaycan və Mərkəzi Asiyada da dörd türk dövləti. Və bu türk dövlətləri də təbii resurslarla zəngin böy ərazilərə malik əhaliyə malik dövlətlər idi. Və onlar addım addım öz müstəqilliyini gücləndirməyə başladılar və eyni zamanda Türk əlində mövqeyində və siyasətində dəyişikliklər baş verdi. Türkiyə artıq Avropa-Atlantik məkanının bir hissəsi kimi yox, müstəqil güc mərkəzi kimi meydana çıxmağa başladı. Əvvəllər NATO-nun tərkibində yalnız Birləşmiş Amerika Ştatları özünü belə aparırdı yəni ümumi siyasətdən başqa, NATO siyasətindən başqa ABŞ-ın öz konkret maraqları da var idi və çox vaxt da o tək başına müxtəlif addımlar da atırdı. Adətən başqa dövlətlər bunu özünə, deməli, belə addımlar ata bilmirdilər. Türkiyə ABŞ-dan sonra ikinci NATO dövləti olduğu üçün NATO-da üz qala-qalar müstəqil xarici siyasət yürütməyə başladı. Artıq Türkiyə lazım gələndə NATO-nun üzvlərilə də, məsələn, Yunanıstanla, Fransa ilə müxtəlif bölgələrdə onların istəkləri yaranırdı. İndi də ABŞ-la da onların arasında müəyyən bir gərginlik var. Türkiyə artıq müstəqil güc mərkəzidir. Deməli Türkiyə müstəqil güc mərkəzinə çevrilməklə yanaşı beş yeni türk dövləti də meydana gəldi. Onlar da öz müstəqillərini möhkəmləndirməyə başladılar və bu iki qüvvə arasında inteqrasiya prosesləri başladı. Çağritlər bir-bir dağılmasından sonra türk dövlətlərinin bir birliyi forum şəklində, müşavir şəklində yarandı. Uzun illərdir bu birlik, bu forum daha çox mədəni əlaqələrə fikir verirdi. İqtisadi sahəsində mənim bir layihələrə hətta keçirirdi. Acıq addımmadım. Bu birliyin, bu inteqrasiyanın işinə yeni amillər daxil olmağa başladı və burada Türkiyə ilə Azərbaycan birliyi lokomotiv rolunu oynadı. Türk Azərbaycan birliyi artıq hərbi-siyasi birlikdir. Və İkinci Qarabağ müharibəsinin nəticələri də bütün dünyaya, o cümlədən Türk dünyasına da nümayiş etdirdi ki, bu birliyin potensialı nə qədər böyükdür. Və indi biz deyə bilərik ki, məşəhəsiz Asiyada yerləşən Türk dövlətləri də bəzi hallarda bizdən də daha çox can atırlar bu türk birliğinin böyük bir təşkilata çevrilməsi ilə bağlı. Buna görə onlar da gördülər ki, bir yerdə olanda, bir-birinə dəstək verəndə böyük məqsədləri çatmaq olar, böyük məsələləri həll etmək olar. Türk dövlətlərinin inteqrasiya prosesində çox böyük bir dinamika var. Niçə yüz il türk sivilizasiyası həqiqətən də dondurulmuş vəziyyətdə idi. Ona görə də indi başqa dövlətləri, başqa böyük hərç imperiyaların tərkibinə düşmüşdü. 1500 il Avrasiya məkanının təleini hələliyən bir sivilizasiya dünya xəritəsində bir ölkə ilə təmsil olunurdu, Türkiyə ilə. İndi vəziyyət tam dəyişib. Və biz bu qabaqdan gələn 1 aydan sonra Türk dövlətlərinin 8-ci zirvə görüşünü səbirsizlə gözləyirik. Və həmin görüşə qədər biz bu proseslə bağlı yeni bir materiallar da sizə təqdim edəcəyik. Mən özüm də özümə hər dən bir sual verirəm ki, bəlkə bu mənim daha çox istəyimdir, arzundur, vəcə bu reallıq deyil. Amma görün Azərbaycan prezidenti Türkiyə televiziyasına verdiyi müsahibədə buaqda nə deyib. Türkiyə Azərbaycan birliyi artıq bölgəsəl faktordur bəlkə də nə vaxtı küresel faktora çevriləcək. Ola bilər çünki indi bizim artıq başqa ölkələrlə də müttəfiqlik ilişkilərimiz formalaşmaqdadır. Bəzilərini bu narahat edir və çalışacaqlar ki, aramıza girsinlər. Çalışacaqlar ki, provokasiyalar, təhribatlar, uydurmalar ortaya atılsın. Ona görə bizdən sonra gələn nəsil bu yolla getməlidir və ə, bu yol əbədi olmalıdır. Bəli, prezidentin bu fikirlərini eşidəndən sonra mənim daxilimdə bir inam yaranır, çünki yox. Bu həqiqətən də çox real bir prosesdir, tək arzu deyil. Və biz bu prosesin nə qədər davam edəcəyini və bir aydan sonra hansı qərarlar qəbul olunacağını və buna başqa dövlətlərin münasibətləri haqqında da sizlə həmişə ə tam şəkildə söhbət eləyəcək və sizə yeni materiallar təqdim edəcək. Ayın söhbətdə bizim qonaqlarımız olub. Türkiyədən də, Gürcüstandan da, Ermənistandan da. Bu gün şəq qonağımız Azərbaycanlıdır. Və Azərbaycanda belə bir insan var ki, o bizim iş qonağımız olmasaydı, yəqin uçuqlarını təcəbbülləndirərdi. Birincisi ona görə ki, bu adam Qarabağ diplomatiyasının sanki canlı entsiklopediyasıdır. Bir gündən danışsa da şəkilləyən, bütün prosesləri dərindən bilən bir insandır. Amma görə heç kimi təəccübləndirməyəcək. Bu gün Aydın söhbətinin qolağı, hörmətli Tofiq müəllim Zülfüvarovdur. Tofiq müəllim, Aydın söhbətə xoş gəlibsiniz. Çox sağ olun Eldar müəllim. Bu sizin layihəni çox diqqətlə izləyirik və uğurlu olsun deyirik çünki bu cür verlişlərin Azərbaycan bu teleməkanında öz özünə məxsus bir yer var və yenə də deyirəm çox faydalı, maraqlı bir verlişdir. İnanıram ki, gələcəkdə də belə olacaq. Coysalın Tovuz müəllim, mənim iş sualım sizə cəmiyyəti son günlərdə həmin narratividən, həmin maraqlanmadan bir proseslə bağlıdır. İç-İkrab savaşından sonra danışıqları təşkil etmək üçün, vasitəçilik etmək üçün təşəbbüslər irəli sürülür. Bir tərəfdən Minsk qrupu çalışır öz fəaliyyətini bərperələməyə. Digər tərəfdən Moskvada üçtərəfli danışıqlar davam edir, baş nazirlərin müavinləri səviyyəsində. Digər tərəfdən 3+3 formulası çox ciddi müzakirə olunur, bununla bağlı prezidentlər də öz fikirlərini bildirirlər, müzakirələr gedir və nəhayət bu yaxınlarda Gürcüstan da öz təşəbbüsündən dairə sürdürür bir sant performansında iştiraklı danışmaların təşkil olunmasına bağlı. Bu insanlarda hətta ekspertlərdə də müəyyən bir çaşqınlıq yaranır. Bu qeyr format nəyə lazımdır və bu formatların arasında hansı daha uğurlu ola bilər? Hansına üstünlük verməyə onlar? Onlar bir-birlərindən nə ilə fərqlənirlər? Bəşə bir-birlərini əvəz edirlər, bəşə bir-birini tamamlayırlar. Futbolda nə deyə bilərsiniz? Hər bir münaqişədə və bizim müzakirə istisna deyil. Həm hərbi mərhələ var, ə ondan sonra da siyasi mərhələ gəlir, yəni diplomatik mərhələdə adlandırmaq olar. Və hesab eləyirəm ki, müharibədən sonra artıq diplomatik fəallıq artıb və hələlik bu diplomatik aktivliyi hansı formatda cəmləşəcək və hansı tərkibdə məsələlər həll olunacaqdı. Hələ də açıq bir mövzudur. Amma gəlin ən əsası iki mövzunu bölək. Munaqişəyə aid format, bəlkə də çərçivə və post-konflikt regionda olan əməkdaşlıq formatları Bu fərqli bir e, məsələdir. Bunlar birbaşa danışıqlara aid eləmək olmaz. O ki, qalır e, münaqişəyə aid e, formatı indi e, e, onun axtarışı gedir, e, belə deyək. Çünki müharibədən əvvəl, bir müddət, müharibə dövründə və müharibədən sonra e, əsas e, siyasi və diplomatik format, ə, demək olar ki, Rusiya-Türkiyə formatı idi. Və bu formatda həm siyasi gedişlər mövcud idi, həm də ə, danışıqlar təşkil olunurdu. Amma ə, bu formatın bir ə, zəif bir ə, nöqtəsi var. O nədən ibarətdir? Bu tandemdə ə, Rusiyanın imkanları var ki, o həm Azərbaycanla, həm Ermənistanla əlaqə qorub hansısı danışıqları təşkil eləsin. Amma Türkiyə bu mövqedə deyil, çünki Ermənistan Türkiyəni qəbul eləmir. Və burada balans pozulur və əgər biz Türkiyə-Rusiya tandeminə üstünlük versək, biz görəcəyik ki, siyasi ə, və ya da diplomatik ə, mərhələ üçün bu ə, belə deyək, bizi qanı eliyən format deyil. İndi ə, səslənən digər bir format var. Məsələn, Gürcüstan, Gürcüstanın belə deyək vasitəçiliyi. Ona da qeyd etmək lazımdır ki, bu ənənəvi vasitəçilik deyil. Bu sadəcə xoş məramlı xidmətlərdir. Yəni Gürcüstan vasitəçi kimi çıxış etmir, yəni siyasi sənədləri hazırlamır vəsə, sadəcə olaraq hansısa görüşləri təşkil edə bilər əlaqə yarada bilər, hansısa mövqeyi çatdıra bilər və s. Bəzi məqamlarda biz görürük ki, hansısa diplomatik gedişlər də var idi, ya da salax o minaların xəritələrinin hansısa terroristlərə dəyişməsi, ya da əsirlərə dəyişməsi mövzusunda burada vasitəçilik ə, birbaşa müzakirəyə aiddir. Və ortaya çıxan və gündəmə gələn, daha doğrusu qayıdan Minsk qruppası Ee, Azərbaycanın ictimaiyyətində bu, bu qrupoya qarşı münasibət bəllidir. Ee, yəni 30 ildir e, faydasız e, belə də fəaliyyət göstəriblər və təbii ki, onlara münasibət o qədər e, müsbət deyil, daha açıq deyək, az qala e, zarafatların obyekti çevrilən bir e, qurumdur. Amma e, gəlin baxaq, indi e, cənab prezident dediyi kimi status quo dəyişib ya yer status quo dəyişik ö hansı mövzuya aiddir. Bu ə, yerdə, yəni torpaqda olan dəyişikliklər nəzərdə tutulur. Ə, Madrid prinsipləri götürsək, görəcəksiniz ki, orada, yəni bu belə deyək də, axirinci Minsk qrupunun təklifini götürsək, konseptual olaraq orada ə, ə, əsasən iki mövzu, daha doğrusu iki ə, Yarım mövzuda belə adlandırırıq. Birinci mövzu ə, işğal olunmuş torpaqların azad olunması. Onu da qeyd eləyək ki, orada təklif olunan 5 rayonun azad olunması və sonra ə, Laçın və Kəlbəcər rayonun demək olar ki, ə, status müzakirəsi ə, və həll olunmasından sonra azad olunması. Demək olar ki, bu nə? məvzusu bəlkə də o, uzanardı əgər bu yolla biz getsəydik ya da ermənilər buna razılıq versəydilər. Azərbaycanlılar e, buna qışədən qabaq yaşadığı torpaqları götürsək təxminən 97%-ən indi e, daxili didergin olmuş insanlar qayıda bilərlər, dərhal qayıda bilərlər ərazilərə. Yəni burada yalnız bir məcəlləyət var, çün həmin ərazilər minalardan təmizlənməlidir, ora yollar çəkilməlidir, qəsəbələr tikilməlidir. Yəni siyasi baxımından artıq orada Azərbaycanın nəzarəti tam şəkildə bərpa Yə oldu. İkinci mövzu Madrid prinsiplərində olan status mövzusudur. Bu statusa aid məsələ həll olunub. Cənab prezident dediyi kimi 2025 min adam status verilməsi təbii ki absurd bir mövzudur. Azərbaycan ən yüksək Azərbaycanda mümkün olan statusu onsuz da verməyə hazırdır. Bu da Azərbaycan vətəndaşı statusu. Həqiqətən də bundan böyük status ola bilməz Azərbaycanda. Azərbaycan vətandaşının statusunu onlara veririk və bununla da onların ən yüksək statusu təmin olunur. 3-cü mövzu ya da yarım mövzu mə onu adlandırıram, çünki orada göstərilən e, kommunikasiyaların bərpası e, ümumi şəkildə qeyd olunmuşdu. Və bu mövzu aktual olaraq qalır. Yəni 2 mövzu artıq həllini tapıb, 1 mövzu hələ də aktuallığı mövcuddur. Amma indi yaranan vəziyyətdə biz görürük ki, digər mövzular da Ə, ə belə deyək gündəmdədir. Məsələn, sərhəd mövzusu. Qabaqlar Madrid prinsiplərində buna aid heç bir fikir səslənilməyib. Sonra dəhlizlər mövzusu. İndi də bunlar gündəmdədir. Və kommunikasiyaların bərpası. Nəyə görə dəhlizlər mövzusunu və kommunikasiyaları bölmək lazımdır? Çünki kommunikasiyalar ə, ümumi bir ə, tələblərə ə məxsus olan bir şərait yaradılmalıdır, xüsusilə təhlükəsizlik baxımından. Amma təhliksələr məsələsində ə, vəziyyət biraz fərqlidir. Və biz görürük ki, ə, bu mövzular MINUS qruppasının vaxtıyla verilən təkliflərdə heç əksini tapmayıb. Və MINUS qrupbaya əslində qalsa, bizim cavabımız vaxtıyla keçən dekabrda görüşdə cənab prezident bu şəkildə onlara cavab verib ki, İndi status quo dəyişib. Gedin hansısa fikirləşin, hansısa aktuallığı olan mövzularla. Qayıdın bizə, biz baxarıq, onlar faydalıdırsa la. Biz onlara belə deyək, onun üzərində bəlkə də sizlə əməkdaşlıq eləməyə hazır olacağıq. Biz stop müəllim. Mənə elə gəlir ki, bu 30 ildir danışlar dövründə Minsk qrupu necə bu prosesi həll etməyə nəvəsinə, problemi həll etməyə nəvəsinə problemi dondurmağa çalışırdı. Bir də ikinci Qarabağ müharibəsindən sonra elə bir şey Minsk qrupunun özünü dondurduq bir ilion fəaliyyət üçün. Getsinlər bir fikirləşsinlər üçün onlar ə, bu yeni yaranmış reallıqda hansı işlərlə məşğul ola bilərlər, hansı işin gündə tuta bilərlər. Mən razıyam sizlə Eldar müəllim. Yəni bunlar elə bir ə, bu yuxudan ayılıb təzələndən bir bu mənzərəni görməlidilər və qumanitar mövzulara aid İndi baxın görürsüz, böyük bir qaydış nəzərdə tutulur. Yəni 857 min daxili didərgin olmuş insanlar var idi bizdə 94-cü ildə. İldə demografik qaydalara uyğun olaraq onların sayı təbii ki, dəyişir. İndi bu qədər insanı dağılmış yerlərə qaytmaq, bu belə böyük bir işdir. Və burada biz gözləyirik ki, bunlar bizə humanitar yardım göstərsinlər, hansısa konfransı təşkil eləsinlər, donor konfransını vəsait və bu qaydışı, heç olmasa bizə yardımçı olsunlar bu məsəl məsələdə. Ya da baxın görün sərhəd mövzusunda. Sərhəd mövzusunda istəyirsiz hansısa məsələlərdə bizə yardımçı olasız. Bəli, sizin təklifünüzü qulaq asmağa hazıram. Ya da dəhlizlərin reallaşması. İndi Laçın dəhlizi iş tək vəziyyətdədir. Amma Zəngizur dəhlizi yox. Bəzən erməni tərəf tərəfdən belə e, fikirlər səslənir ki, orada 10 noyabr sənədində dəhlizlər barəsində heç nə yazılmayıb. Amma dəhlizin məfhumu ondan ibarətdir ki, orada xüsusi ekstra-territorial bir şərait yaradılmalıdır. Məsələn, Laçında təhlükəsizlik təmin edən sülh məramlılardır. Və mən hesab eləyirəm ki, sülh məramlılardan indiki mərhələdə aktuallaşan bir mövzu var ki, onu Azərbaycan öz üzərinə götürsün. Bu sərhəddə kontrol məsələsidir. Yəni giriş-çıxış və iqtisadi mühitin qorunması, yəni körpünün işlənməsi. Bu iş işte, də təhlükəsizliyə aid olan bir mövzu deyil və Azərbaycan bu məsələdə hesab eləyirəm ki, öz üzərinə Ə, artıq ə, götürməlidir bu vəzifələri. Və Meyhri də olan bu yola qayıtsaq görəcəyik ki, orada yazılıb ki, təhlükəsizlik təmin ediyən Rusiya sərhəd xidmətinin ə, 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 hərbi hissələridir və bunlar ə, hərbi heyətidir daha doğrusu təmin eləyəcək. Ya da orada da ekstra-teritorial bir ə, belə deyə şərait nəzərdə tutulur. Yəni bu məsələlərdə Minsk qruppası bizə kömək eləyə bilər. Nəyə görə Minsk qruppasının qaydışı bəlkə də faydalı olar. Çünki o orada artıq belə deyək, onların prosedurları bəlkə də bizə sərf eləyir. Nəyə görə? Çünki hər mə bilir ki, orada konsensus əsasında qəbul olunan qərarlar var. Və təbii ki, biz bu cəhətdən tamamilə müdafiə olun olunmuşuq. Yəni bizim gələcəkdə hansısısa xoşumuza gəlməyən təkliflər olsa, təbii ki, biz onları qəbul eləmərik. Əslində qalsa, o Minsk qrupçasının o səyf gedişi ki, gəlib deyiblər ki, biz statusu istəyirik, müzakirə eləməyə. Yəni Azərbaycan tərəfi cavab verdi. Əgər bu mövzu onlar yenə də gündəmə gətirmək istəsələr, İndi bizdə ikinci beləlik mövqeylərimiz var. Biz deyəcəyik ki, status istəyirsiz, gəlin baxaq o Zəngizur və Göyçə məhəlləndə olan ə, Azərbaycanların o qaydan vaxtında siz hansı status verəcəksiz. Yəni bu baxımdan bilirsiniz danışıqlarda artıq bir neçə addımı biz görəndə görürük ki, bizim mövqeyimiz çox yaxşı müdafiə olunan bir mövqe idi. Yəni məntiqilə, beynalxal qanunlarla vəsait. Yəni biz indi Minsk qrupunu heç də belə ehtiyat eləməyə əsasımız yoxdur. Çünki de facto bizim ordumuz, əskərimiz ordadır və bunlar gəlsələr, elə köynə oyunları davam etsələr, yəni mən inanmıram ki, onların bir xeyri olacaq amma ziyan olması əminliklə demək olar ki, artıq ziyan ziyan gətirməyə bunların imkanları olmayacaq bu Minsk qrupunun vasitəsilə. Türk müəllim çox mənim, sağ olun bu maraqlı söhbətə görə. İnşallah sizi yenidən bu studiyada görmək arzusu ilə sizə bir daha minnətdarlığımı bildirirəm. Çox sağ olun. Çox sağ olun eləmirəm. Sağ olun. Belə izləyicilərim, mən sizləri xuda qoruyuşuram. Gələn həftə də bizi çox maraqlı hadisələr gözləyir. Söhbətimizin sonunda Tofiq müəllim bir fikrini xatırlayır. O dedi ki, bu Minsk qrupundan biz bir xeyir görməmişik, vəncə də göstərməmişik. Ancaq bundan sonra onlar bizə ziyan da vura bilməyəcəklər. Ümumiyyətlə həmin Minsk qrupu, həmin beynəlxalq təşkilatlar o görmədik çox şeylər oldu. O cümlədən bu müharibə dövründə bizim dinc əhalimizə qarşı vəhşi cəsinə raketlərlə yatan şəhərləri bombardman edilməslidir. Biz indi hər gün xatırlayırıq həmin müharibəni. Bizim bu qədər müharibəmizi Noyabrın 9-una kimi hər gün biz xatırlayacağıq. 1 il bundan əvvəl nələr baş vermişdi? Və 1 il bundan əvvəl Oktyobrun 10-ndan 11-inə keçən gecə Gəncə şəhərinə qarşı raket hücumları başladı. Şəhər bombardman olundu. Dinc əhalə qırıldı. Bunu nə atət, nə dünya görmədi. Amma biz gördük. Dözdük. Və qalib gəldik. Və heç vaxt bunu unutmayacağıq.